oldu. 19-u mitikdən sonra mənə orada dedilər ki, sən 19 mitikində olmuşsan, get pulu müxalifət versin sənə. Kanalımıza müraciət edən vətəndaşlar bildirir ki, Continent İnşaat MMC şirkətindən şikayətçidirlər. Belə ki, onlar 2018-ci ilin dekabrında işə başlayıblar, lakin ustaların pulu tam şəkildə verilməyib. Şikayətçi bildirir ki, bir ustanın pulunu öz cibindən verib. Continent MMC İnşaatda fasası var işi görmüşük. 2018-ci dekabrın 3-sində işə başlamışıq. Mart ayı kimi işləmişik, 22.400 kvadrat metr iş görmüşük. Bizim orada alacağımız var, ala bilmirik. Hər gün ofisə gedir, ofisdən əraziyə göndərilir, əraziyə ofisə göndərilir, müxtəlif bəhanələrlə bizi yola verirlər. Bizim də bura gəlmə məqsədimiz, müsabiqə vermə məqsədimiz odur ki, alacağımızı versinlər. Mən orada şəxsən öz cibimdən 22 min manat evimin uşağımın ruhusunu apab orada ustalara vermişəm, işləyib, onu da ala bilməmişəm. Batıb gedib, onu da vermirlər. Hətta əlavə ustanın da 17.400 manat alacağı var. Bugünkü kimi onu istəmişəm, demişəm mən orada 22.000 istəmirəm, amma bugündən istəyirəm. 17.400 manatını ustaların pulunu versinlər, əziyyət çəkib işləyiblər, rayonlardan çıxıb gəliblər. Mən də qanun şəkildə orada iş görmüşəm, işimi təhvil vermişəm. Oraya işə başlayanda 65 metr hündürlükdə ilk dəfə mənim işimi bəyəniblər, hətta dəfələrlə Prezidentin yoxlama gəlib, orada öz şirkət tərəfində yoxlamalar gəlib, baxıblar, işi bəyəniblər, heç bir problem olmayıb. Ta mətanət vurulana kimi orada işlərimiz ideal şəkildə görülüb, heç bir problemimiz olmayıb. Bugünkü kimi də ustalarımız işləyib, hamısı da qalır, heç birində pul ödənilməyib. Kontent MMC-nin rəhbəri Əli Hüseynovdur və əsas da baş rəhbər. Prezident aparatında oturur, işlər üzrə, Azərbaycan Respublikası Prezident aparatının işlər üzrə müdiri Oktay Şahbazov. Əzirlər, tapdarırlar cəmatı. Bugünkü gündə bu cəmat Qubadan 3 kilometr yol basıb gəlib, işləyib, ailəsini çörə aparır. Bugünkü bu pul alamırsa, nə yaşamalısı? Nə demək ki, çatmır cəmat. Prezident aparatına gəlmişik, qəbullarda olmuşuq. Dəfələrlə Veysel gəlib, qəbulda olub. Mən getmişəm, günən də qəbulda olmuşuq. Orada da yəni, nəticə olmayıb. Bizim 17.400 manat alacağımız olanla ustaları. Daha doğrusu, orada deməli, deyib çağırıblar ki, 4.000 pul verəcək sizə, sonra biraz da olmamışıq, sonra deyiblər 7.000 pul verəcək, yekun demişik, razı deyilik, ustaların, konkret ustaların pulu verilməlidir. Şikayətçilər pullarının qalan hissəsinin tam şəkildə ödənilməsini tələb edirlər. 1.400-1.500 manat yaxan alacaq. Fərd olaraq sizə. Və onu vermirlər. Bəli. Dəfələrlə biz müraciət eləsək də müraciətimizə baxılmır qədər. Dəfələrlə. Əlavə də bugün bizim 160 dənə palkonun pulu qalıb. Demirəm, oradan haradasa 5-10 kvadrat çöl fasad işinə verərlər ya yox. Amma belə 160 dənə demək olar ki, bizim palkon pulu qalır. Əlavə 7800-ə yaxın mata. Əlavə də bu sənədlər var burada qədər. Bu sənədlərlə də, bu sənədlər də ödəniş olunan sənədlərdir. Bunlarda verdikləri pul olan sənədlərdir. Burada palkon adında heç bir şey yoxdur. Ancaq sırf fasadı var. Sırf fasaddır. Fasadın pullarıdır, verilibdir. Hesabladıqlarına görə 84.000-dir. 84.000-dir, amma yalan söhbətdir. 84.000-dir burada. Bunun vergi pulu var, onlar özləri ödəyirlər, özləri tərəfindən ödəyirlər. Vergini də yüklürlər bizim üstümüzə. Yəni ki, qardaş, tam ödənilməyibdir. Çünki 16 dənə balkon, hadisə 19 minə yaxın edir. 19 minə yaxın edir. Əlavə də bu verilən pullardan qalıq var, 4.300 manat. Əlavə budur, bir də ki, 7.800-ə yaxın mata. Matanı da qabaqdan bizə 2 manata demişdilər, sonra verə bilmədiklər üçün yendirdilər 1 manat elə. Onlar aidiyyatı quruma müddəfələrlə müraciət etsələr də onların müraciətinə baxılmır, müxtəlif bəhanələrlə geri göndərilirlər. Yəni burada da bir saxtakarlar. Getmişik, baş ofisdə görüşmüşük, dedilər Əli Hüseynov burada yoxdur, xaricdədir. Sonra elə oldu ki, aşağı düşdük Əli Hüseynovla qarşı. Əli Hüseynov da Oktay Şahbazovun yeznəsidir. 10 dəqiqə ondan qabaq dedilər ki, Əli müəllim burada yox, xaricdədir. Amma fakt 3 dəqiqə çəkmədi, aşağı düşdü Əli müəllim ofisdədir. Yəni, bizdə də ki, qəbul olunan işlər necədir? Qəbul olunan işlər belədir, deyim də qardaş. Qəbul olunan işlər
heç hesabata oturulmuyor, heç yerdə yalnız qeyd olunmuyor. Yani deyək ki, bizdə nə işimiz, onlar qanuni şəkildə yazılıb. Demək, qeyri-qanuni olan yerlərdə ki, fasadçı var da, qəbul olmayanlardır, hansı ki, onlar heç vaxt hesaba oturulmuyor. Yani yazılıb ki, heydər, səndən belə 1830 kvadrat təhvil olunmayan işdir. Amma bunlar götürüb yazılıb 2598 kvadrat. Onu da gətirib bizim şeydən kvadratdan çıxanda summanı eləyirlər ki, əlalbaş olur. Gör, bizim onlara verəcəyimiz. 104-105 min manat iş görmüşük, gətirirlər sonra 83 min manat, gör ki, bizə pul veriblər. Amma mən bankdan da çıxartmışam hər şey, bütün qanun sənəti, hamısı yerindədir, bütün sənətlərim buradadır. Mənə köstülən pullar da yerindədir, verdiyim pullar da yerindədir, hamısı sonra şahiddir, dəftər də var, kitabda hər şey də var. Yəni, bunların dediyi odur ki, yəni, əzib tapdalamaq. Kimə güvənirlər, nəyə güvənirlər, mən bilmirəm. Biz Allahımıza güvənirik, biz xahiş etkir, tez bir müddətdə cəmatı pulunu versinlər, yola salsınlar.